boş gəlməyib. Gözəl ifalarla gəlib. Elə istərdi ki, bu verilişimizə gözəllik qatmaq üçün böyük məmnuniyyətlə Əmir müəllimdən bir ifa təqdim edək sizlərə, ondan sonra yenə də söhbətimizə davam edərik. Buyurun. Nəşəsimin sevgili canana dəyər mənə Musiqiya nəşəsimin sevgili canana dəyər mənə Əsəriyyəl naləyinəy Arif üçün canana dəyər canana Musiqi əhlinə insafına qiymət qoymaq Musiqi əhlinə insafına qiymət qoymaq Ləhli davud Musiqi əhlinə Safla qiymət qoymaq Ləni davudinə Ləni davudinə Min təqdi Süleymanə dəyər Min təqdi Süleymanə dəyər Şəlalələr buzdulalar gözəldi, şəlalələr buzdulalar gözəldi.
Əmir müəllimdən bir gözəl ifa eşitdik. Əmir müəllim, səsinizə sağlıq, çox sağ olun, dərin təşəkkürümüzü bildiririk. Və istərdim ki, tamaşaçılarımıza Əli Ağa Vahidin həyat yaradıcılığından bir balaca danışım. İskəndərov Əli Ağa Məmmədoğlu Bakı şəhərində 1895-ci ilin 17 fevralında anadan olmuşdur. Azərbaycanlı şair Qəzəlxan 17 iyun 1943-cü ildə Əməkdar İncəsənət xadimi Azərbaycanın ilk dövlət mükafatı laureatı adına layiq görülmüşdür. Bəli, hörmətli tamaşaçılarımız, Əmir müəllimin söylədiyi kimi Asəf Zeynallıda, istəyir Asəf Zeynallıda olsun, istəyir digər texnikumlarımızda olsun, istəyir konservatoriyada olsun, o muğamlarımız olmaz ki, orada Əli Ağa Vahidin qəzəlləri oxunmasın. Oxu ey bülbülü şeyda, gülü xəndan oxusun, görsün öz aşiqini şuur ilə canan oxusun. Vətənin bülbülü şeydalərini şuurə gətir, oxu bir nəğmə ki, bütün Azərbaycan oxusun. Bəli, bax elə bu gözəl anda istərdim ki, Yeganə xanımdan bir ifa təqdim eləyək sizlərə, ondan sonra yenə də söhbətimizə davam eləyərik. Buyurun, Yeganə xanım.